Əsas son zamanlar negatif şərhlər və bu mənfi enerjilərdən, mənfi rəylərdən, insanların aqressiyasından siz özünüzü necə qoruyursunuz? Negatif rəylərdən çox təsirlənirəm desəm, yalan olar. Mən o rəylərin hətta orada olacağını bilə-bilə o postları paylaşıram. Çünki mən özümü pozitiv hərəkat anarxisti hesab edirəm. Hər dəfə post paylaşmamışdan qabaq özüm-özümü ayna qarşısına keçib o sualı verirəm ki, Gülgün, indi səni yıxıb sürüyəcəklər. Hazırsan və hər dəfə aldığım cavab da eyni olur ki, bu işi kimsə görməlidir. Cəsarətin də var, gücün də var.